Bismillahirrahmanirrahim. Al-Yahudu jukti Madinata akhil buluş bol. Lama qudim an-Nabiyyü sallallahu aleyhi ve sellem ala Madinati fe emar laqih çıxayna. Ve ra'ahu l-Yahudu yahudçana girona. Fe emara gira alimu tan. Xa ahi ira anahu Rasulullahi haqqa baqqal buluş bolla. Fe emar iwi elçuyi xiyer tan. Ve anahu l-lazi kanu yecidunahu maktuban indahum fit tara. İşte tana. Xa ahi ira izgui iza. Tevrat çuha şey qad oluşdu ola Tevrat çuha vazin oluşdu elçə Allah vitə oluşdu elçə uy xiyərsən amma azalik lam yuslim minhum illa nafarun qalil dalaha işadək şen hu şa tak ezig dol tov no bi tak ezig na xo bi iman sə dillər tarix tarix iman dillərnə na xo xoruna alimuhum və habruhum Abdullah ibn Salam Abdullah ibn Salam oluşulla, cəhər alim xil oluşulla, Tevrat döyüş nəxə xil oluşulla, çoğu iman dillər on çərək. Və vədə an Nəbi sallallahu aleyhi ve sellem qabay ilə yehudi, işt bəymər səni qəhə bərtə məşər birə hal xil oluşdul səni qəhə teyb nəş. Cəhər oluşdulla, cükti teyb nəş yuqə bərt bir bəymər sə hal xşəyini qəhə xil oluşdulla, çatsəbiyyəzə məxəq, təmşə, üşə, دعد وخشى بارتي بالير تو إشا إهو تايب نشتر بانو قاينو قاع وشتل تايبي وبانو النضير وبانو قريزة إشا جكتي تايب نشغل تاني قاع بارتا بير بايمر صلى الله عليه وسلم